Bu videoda JavaScript-də şərhlərə baxacağıq. Kommentlər. Kommentlər nədir? Kommentlər proqramçının özünün anlaması üçün koda yerləşdirdiyi kommentlər. Komment yəni şərh. Tərcümədə şərhdir. Azərbaycanca şərh, ingiliscə komment. Yəni sizin uzun bir kodlarınız var. Uzun olmaya da bilər, qısa da ola bilər. Kodda oxuyanda daha anlaşılır olsun deyə özünüz üçün qeydlər edə bilərsiniz kod daxilində ki, o işləməsin də. Təbii ki, o işləməməlidir ki, düzgün olsun. Məsələn, siz yazırsınız let A. Yazırsınız ki, bu A dəyişənidir. Yəni belə bir şey yazsaz, bu xəta verir. Yəni düzəməli işləməz təbii ki. Alert A yazaq. Gördüyümüz kimi işləmir. Çünki bu A dəyişəndə deyə bir şey JavaScript tanımır. Amma siz bunu komment olaraq göstərsəniz, komment nədir? Baxın, belə işarələrlə qoyuruq. 2 dənə slash işarəsini qoyuruq komment yaranır. Gördüyümüz kimi bu boz rəngdə olduğu üçün, yəni bu kommentdir. Artıq JavaScript slashdən sonra yazılanı şərh olaraq görür. Kodun bir parçası olaraq görmür. Siz slash olaraq yazırsınız, bu artıq bir şərtdir. Yəni, önəmli deyil artıq JavaScript üçün. Səhifəni yeniləyib görürsünüz, işləyir. Daha doğrusu işləmir, çünki A-ya qiymət verməmişdim deyə undefined çıxdı. A bərabərdir 5 eləyək. Gördüyümüz kimi 5 çıxır. Yəni kod düzgün şəkildə işləmiş olur. Yəni bu sadəcə şərtdir. Bu artıq JavaScript üçün önəmli deyil. Amma bu şərhin bu formasında belə bir məsələ var. 2 dənə slash qoydunuzsa, artıq növbəti sətirdə yeni şərh yazmaq istəyirsinizsə, məsələn, var B bərabərdir, let B bərabərdir 8 deyil. Artıq yenə ikinci dəfə şərh qoymalısınız. Məsələn, bu şərh. Və yaxud yeni sətirdə birbaşa bu şərti eləyə bilərsiniz. Yəni, bu bir sətirli şərtdir. Bunu nəzərə almaq lazımdır ki, bu sadəcə bir sətirlik kommentdir. Burada ikinci sətir yoxdur. Əgər siz istəsəniz ki, komment uzun olsun, məsələn, uzun sətirli kommentlər yazasınız, o zaman slash ulduz, sətir ulduz slash. Yəni, bu slash ulduz kommentin başlanğıcıdır, ulduz slash isə kommentin bitməsidir. Siz burada yazırsınız, alert, məsələn, daha doğrusu şərhlərdir. Comment. Bu kommentdir. Bu artıq JavaScript-in önəmsiz bir şeydir. Yəni JavaScript üçün bu hissə hər hansı bir önəm daşımır. Siz səhifəni yeniləyirsiniz, işləyən hissə sadəcə JavaScript-in kodlarıdır. JavaScript-in kodları işləyir. Bu sadəcə kommentlərdir, JavaScript üçün heç bir önəmi yoxdur. Buna siz baxırsınız və anlayırsınız ki, kodun arasında məsələn nə yazmışam. Özüm üçün yazıram. Qeydlər eləyirəm ki, yəni görüm burada nə var. Bu şəkildə kommentlərinizi qoya bilərsiniz.